təqribən bu aralar idi. Birdən-birə bir dənə çöl iti peyda oldu, çıxdı qarşıma və mənim maşıma toxundu. Mən o maşının sürəti yığışdırdım müəyyən faiz. Buna baxmayaraq, yenə də haradasa mənə 200 manata yaxın ziyan dəydi mənim avtomobilimə. Xaçmaz sakini Məzahir Səfərov kimi rahat və sürətli hərəkət etmək üçün Bakı-Quba-Rusiya sərhədinə qədər olan ödənişli avtomobil yolunu seçən digər sürücülər də indi bu vəziyyətlə özləşib. Sürət həddi saatda 110 km olan yolda heyvanların hərəkət zolağına çıxması avtomobil idarə edənlər üçün hər an təhlükə saçır. Maraqlıdır. Bəs hər iki tərəfdən mühafizə zolağı çəkilən bu yola heyvanlar necə çıxır? Ödənişli yol istifadəyə verilərkən sürücülərin təhlükəsizliyini təmin etmək məqsədi ilə yol boyu həm sağ, həm də sol tərəfdə dəmir torlardan mühafizə zolağı çəkilib. Lakin bəzi vətəndaşlar öz işlərini rahatlaşdırmaq məqsədi ilə həmin dəmir torlardan bax belə dəliklər açırlar və nəticədə həmin dəliklər sonradan açıq qalır və vətəndaşlarla yanaşı buradan müxtəlif heyvanlar da yola daxil olur ki, bu da sürücülərin həyatını təhlükə qarşısında qoyur. Sürücülərin dediklərinə əsasən bəzi məsuliyyətsiz şəxslərin yeraltı keçidlərdən keçmək əvəzinə dəmir torları kəsərək bu yola çıxmaları ucbatından həm özlərinin, həm sürücülərin, həm də elə dörd ayaqlı canlıların həyatı təhlükə altında qalır. Mən məsləhət görərdim ki, insanlara ki, bu setkaların yaralamasınlar, deşməsinlər, kəsməsinlər. Çünki bu insan təlafatına, insan ölümünə nəticələnə bilər bunların bu məsuliyyətsizliyi. Çəkiliş zamanı yola çıxaraq maşın vuran heyvanların cəsədlərini biz də müşahidə etdik. Elə bu yol kənarında qalan ölü tülkü də dediklərimizin əyani sübutudur. Ödənişli yoldan istifadə edən sürücülər isə bildirir ki, mühafizə zolaqlarının qəsdən zədələnməsi onların həyatını təhlükə qarşısında qoyduğu üçün bu əməli törədənlərə qarşı sərt cəza tədbirləri görülməlidir. Məncə, məsuliyyətsizlikdir. O torlara müdaxilə olunursa, digərlərinin, sürücülərin həyatına müdaxilə olunmaq kimidir o. Mən belə fikirləşirəm. Bəzi vətəndaşlar da əfsuslar olsun ki, bu kimi əməllər törədirlər. Yəqin ki, bundan hüquq mühafizə orqanları məşğul olar və həmin şəxsləri cəzalandırırlar. Məsələ ilə bağlı cavabdeh qurum Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdikdə məlum oldu ki, mövcud vəziyyətdən onlar da xəbərdardır və vaxtaşırı belə hallara qarşı müəyyən tədbirlər görülsə də, bəzi sakinlərin özbaşınalığı davam edir. Hansısa hissədə çəpələr kəsildikdə yola maneə çıxa bilər və qəza baş verə bilər. Təəssüflər olsun ki, baş verir də dəfələrlə edilən xəbərdarlıqlara, maarifləndirmişlərin aparılmasına baxmayaraq yenə də bəzi belə hallar qeydə alınır. Fürsətdən istifadə edib bir daha magistral yol kənarında yaşayan vətəndaşlarımızdan xahiş edirik ki, bu kimi məsələlərdə diqqətli olsunlar. Əgər belə bir halla rastlaşıblarsa, bizim çağrı mərkəzimiz fəaliyyət göstərir 012 599 79 75 nömrəli 24 saat aktivdir. Ora bildirsinlər və biz də qısa müddət ərzində həmin kəsilmiş dağılmış hissələr bərpa edək ki, bədbəxt hadisələrin də qarşısı alınmış olsun. Sözsüz ki, adiyyatı qurumlar bu kimi halların qarşısını almaq üçün yenə də lazımi tədbirlər görəcək. Amma göründüyü kimi məsuliyyətsizlikləri ilə insanların həyatını riskə atanlarla yalnız cəza dilində danışmaq gərəkdir.